Salam əziz şagirdlər, hörmətli Binokl kanalının izləyiciləri. Bildiyimiz ki, bugün Qəbələ şəhərində nömrə 1 kursunun qəbulun birinci mərhələsini uyğun sınağı keçirmişdir. İndi riyaziyyatdan həmin sınaqda rast gəlinən test tapşırıqlarını izahını təqdim edəcəm. Test izahlarına başlamışdan əvvəl hər birinizi bugünkü gün, yəni 18 oktyabr müstəqillik günü münasibətlə ürəkdən təbrik edir. Arzu edirəm ki, tezliklə qalan işğal altında olan torpaqlarımız, Qarabağ ərazisi tezliklə işğaldan azad olunar və biz bu kanalın köməkliyi ilə bir gün inşallah işğal altından qurtarılan torpaqlarda çəkiliş apararıq. Onu da qeyd edim ki, dövlətimizin, dövlət rəhbərliyimizin, hərbi qüvvələrimizin yer etdiyi sağlam, düzgün siyasətinin nəticəsidir ki, bugün cəbhədə ardıcıl qələbələr qazanırıq və torpaqlarımız işğaldan azad olunur. Bugün bizim vəzifəmiz hər birimizin dövlət rəhbərinin yer etdiyi bu gözəl siyasətin, dövlətimizin yer etdiyi ardıcıl gözəl siyasətin arxasında olması, onların hər bir işdə onlara yardımcı olmaq, kömək göstərməyimizdir. İnşallah tezliklə işğal altından qurtarılan Qarabağımızı bütün bölgələrində görüşərik. İndi isə test tapşıran izahını təqdim edəcəm. Üçüncü nömrəli test tapşıran izahını təqdim edək. Deməli, nəzər hissədən bilirik ki, EKOB AB vurulsun EBOB AB bərabərdir A vurulsun B. Yəni, iki ədədin EKOB-unun EBOB-unun hansını tapmaq üçün ayrı-ayrılıqda onları sadə vuruqlara ayırıb, EKOB-unu, EBOB-unu tapıb sonra vurmağa ehtiyac yox. Həmin ədədləri bir-birinə vururuq. Birinci test tapışırıq deməli, həmin bu yazılım düşdürə aiddir. Buradan 24 vurulsun, 30 olur, 3-ü 24-ü vuranda 72, sonra 720. Doğru cavab A variantı. 32 nömrəli test tapşırığı. Kvadrat kökdə 15 ədədinin kəsr hissəsini tapın sualı qoyulub. Biz ki, nəzər isə 10-cu sinifdə keçirilir. Ədədin kəsr hissəsi onun tam ədəd onun tam və kəsr hissələrinin cəminə bərabərdir. Ədədin kəsr hissəsi dövri funksiyadır və o 0 ilə 1 arasında yerləşir. Onda biz kvadrat kökdə 15 ədədinin kəsr hissəsini, tam hissəsini belə tapa bilərik. Kvadrat kökdə 15-dən təqribən neçə çıxar? Burada 16 olsa 4 çıxardı. Deməli, 4-dən kiçik ədəddir. 3 çıxar təqribən deməli. Onun kəsr hissəsi onda buradan da x bərabər kvadrat kökdə 15 çıxılsın 3, yəni C variantı. 33. Qonşu bucaqların tənbələnləri arasındakı bucağın 40%. Əgər alfa və beta qonşu bucaqlarsa, onların tənbələnləri arasında bucağın 90 dərəcə olduğunu bilməlisiniz. Və qonşu bucağın tənbələnləri arasında bucağın 40%-dir. Və 90 dərəcənin 40%-ni tapmalıyıq. Ədədin faizinin tapılması məsələsidir. 40-a vurub 100-ə bölürük. Burada 100-lə də 100-dəyi sıfırlarla bunlar gedər. 4-ü 9-a vururuq. 36 dərəcə olar. Yəni Y variantı. 34. Həqiqi ədədlər fəslinə aiddir. Modul olan ifadənin hesablanması tələb olunur.
Modulda kvadrat kökte 17 çıkılsın 5 üste gel. Ve kökte 17 çıkılsın 4. Modun tərifini tətbiq eləməliyik. Kökte 17 çıkılsın 5 mənfi ədəd olduğundan 5 çıxılsın kökte 17 yazırıq modulatanda. Sən müsbət ədəd olduğuna, çünki kökte 17-dən 4-dən böyük ədəd çıxır, onu da olduğu kimi yazırıq. 17-lər bir-birini aparar, istəyir 0-a çevirir. 5-dən də 4 çıxanda 1, yəni doğru cavab A variantı. 35 nömrəli test. 20% 12 olan ədədin 40%-i. 20% 12 olan ədədin 40%. Burada həm faizinə görə ədədin tapılması var. Eyni zamanda ədədin faizinin tapılması. Bilirik ki, faizinə görə ədədi tapmaq üçün məlum ədədi 100-ə vurub faiz göstərəndə də bölürük. Yəni 20% 12 olan ədədi tapmaq üçün 12-ni vururuq 100-ə, bölürük 20-yə. Bu 20% 12 ədədin tapılmasıdır. Bunu ayrılıqda tapıb sonra 40% da tapa bilərik. Amma bu, hər hansı bir ədədə bərabərdir. Bunun da 40%-ni tapmaq lazımsa, 40-a vurub 100-ə bölməliyik. Niyə belə elədim? İndi bax, ixtisarlar 100 ilə 100 getdi, 20 ilə 40 ixtisarları aparmaq rahat olur. Bu da oldu 24, yəni B variantı. 36. 10 qram su ilə 30 qram duzun qarışığından alınan məhlulun faiz tərkibini tapın. 10 qram duz məhlulu 30 qram 10 qram su ilə 30 qram duzu qarışdırılanda 40 qram məhlul alınır. Neçə faizi məhlul deyəndə duzun miqdarını 30 qramdır. Bölməliyik bütün məhlulun miqdarına 40 qram olacaq. Onu da 100%-ə vururuq. Yəni 30 bölünsün 40 vurulsun 100%. 100 ilə 40, 20-yə ixtisar gedər. Burada qalar 2, burada 5. 150-ni 2-yə böləndə deməli 75%-i məhlul alınar ki, doğru cavab A variantı. 37. Bucağa qonşu olan iki bucağın cəmi 300 dərəcə olarsa bu bucağı tap. Bu bucağı arpa adlandıraq. Bunu sor. Buna qonşu olan bucaqlar bu ikisidir. Deməli, bu bucaqlar bilirsiniz ki, iki düz xətti kəsişməsində qonşu və qarşılıqlı bucaqlar alınır. Arpa bucağına qonşu olan bucaqlar öz aralarında qarşılıqlıdır. Qarşılıqlı bucaqlar bərabər olduğundan cəmi 300 isə hər biri deməli bunların 150 dərəcə. Onda arpa bucağı olacaq 180 dərəcə çıxılsın 150 dərəcə. Yəni bizdən soruşulan bucağın dərəcə ölçüsü 30 dərəcə olur ki, yəni Y variantı. 38. Düz xətt üzərində olan 11 nöqtənin əmələ gətirdiyi şüaların sayı parçaların sayının neçə faizidir? Deməli, N nöqtə götürülübsə düz xətt üzərində, onda əmələ gətirdiyi şüaların sayı 2N ilə tapılır. N də bizə verilib 11. Deməli, 22 dənə şüa. Sonra parçaların sayı N bölünsün, N minus 1 bölünsün 2 ilə tapılır. N-in yerinə 11 yazsaq, olacaq 55 parça. Bizdən də soruşulur ki, şüaların sayı, parçaların sayı neçə faizidir? 22-ni bölürük 55-ə. Vururuq 100%-ə. 22 ilə 55, 11-ə ixtisar, burada 5, burada 2 qalar. 5 ilə 100 ixtisar, 20, 20 ilə 2, 40%. Yəni, doğru cavab 40% oldu. Yəni, 8 nömrəli test tapşırığının cavabı olur C variantı. 39 nömrəli test tapşırığına baxaq. A bərabərdir 2 üstü 4. Vurulsun 5 üstü 9, vurulsun 13 üstü 7 ədədin natural bölənlərin sayını tapın deyir. Natural bölənlərin sayı düsturu N üstə gəl 1, M üstə gəl 1, P üstə gəl 1 belə davam edir. Deməli, bu mötərizlərin sayı
müxtəlif sadə vurğuların sayından asılıdır. NMP isə müxtəlif sadə vurğuların sayıdır. Bizdə də 3 tane müxtəlif sadə vurğu var. Onda mötərizənin sayı 3 olacaq. Burada 2-dən 4 dənədir. Yəni 4 üstə gəl 1 yazırıq. 5-dən 9 dənədir. 9 üstə gəl 1. Və 13-dən 7 dənədir. 7 üstə gəl 1. O da bərabərdir. 5 vurulsun 10, vurulsun 8, deyir 400. Yəni, doğru cevab Y variant. 40 nömrəli test tapışırıq. Çox maraqlı test tapışırdı. Çox uşaq güman ki, səhv yazıb, nəyə görə deyirəm. Çünki bu tip uyğun, buna uyğun test tapışırıqları var. Dövlət İmtihan Mərkəzinin hazırladığı test toplusunda orada üsulla eləsələr uşaqlar səhvə yol verəcəklər. Amma bu test tapışığı elə həll olunmur. İndi görəcəksiniz, bu da asan test tapışığı. Yəni, o qədər çətin deyil. İndi əgər səhv eləmişsinizsə, görəcəksiniz ki, o qədər də çətin deyil. Birinci toplanan yazma olur. 5-də 1 çıxılsın, 8-də 1. Diqqətlə fikir versəniz, bunu ortaq məxrəcə gətirsəniz, elə 40-da 3 alınar. Yəni 5 vurur 8, surətdə də 3 alınacaq. Yəni şəkil dəyişdirməklə toplananları belə yazırıq. Nə qədər gözəl alınacaq. Misal, həlli fikir verin. Mənfi 8-də 1-lə müsbət 8, bax, bunlar hamısı bir-birini aparacaq. Qalır deməli 5-də 1 və 27-də 1. Ortaq məxrəc 5 vurulsun 27, qarşılıqlı sadə ədədlər olduğundan ekobonlar hasına bərabərdir. Bu da 135-də 22. Yəni, doğru cavab A variantı olacaq. 41 nömrəli test tapışına baxaq. 28 ədədin 7-də 3 hissəsini, ədədin hissəsinin tapılmasına aiddir. 7-də 3-ə vururuq. 7 ilə 28 ixtisar burada 4 qədər, 4-ü 3-ə vuranda 12. Qırk bir növrəli test tapışının variant D olur. Variant yazmaq fikrindən çıxmışdı. 42 növrəli test tapışına baxaq. Həndəsənin əsas anlayışlarına aid o qədər də çətin olmayan test tapışırıqdır. B yazaq, Y. D, C, bura 40 dərəcə verilib. AD, B, A, C-nin təmbələni olarsa, D, A, Y-ni soruşur. D, A, Y-ni soruşur. Biliriz ki, bu B, A, Y açıq bucaqdır. Açıq bucaq 180 dərəcədir. Bura 40 dərəcədirsə, onda bu ikisinə qalır 140. A, D-də təmbələn olduqdan, demə, hər biri 70 dərəcədir. Bizdən də soruşur bucaq D, A, Y-ni. O da 70 dərəcə üstə gəl, 40 dərəcə, yəni 110 dərəcə olacaq ki, doğru cavab B variantı. 43 nömrəli test tapışırığı. A, K, B. Deməli, K nöqtəsi AB parçasının daxil nöqtəsi AK bölünsün, KB 4 bölünsün 9. Yəni, bura 4 paydırsa, bura 9 paydır. Bizdən nəyi soruşur? AB bölünsün, mən kəsir şəkildə yazacağım, AB bölünsün KB. AB 4 üstə gəl 9, yəni 13 paydır. KB isə 9 paydır. K-lar ixtisar gedər. 13 bölünsün 9, yəni
Y variantı olacak. 44 nömrəli test tapışırına baxaq. A ve B natural ədədlər, C isə bu ədədlərin ortaq olmayan sadə vurğuların hasilidir. A, B bölünsün C 324 olarsa, above A, B'ni tapın. Yəni, nəzər hissədən düsturu bilən şagirdlər üçün çox asan test tapışırdı. Above A, B bərabərdir A, B bölünsün C. A, B bölünsün C'de sebebi 324. 324 18'in kvadratı olduğundan oradan 18 çıkacak. Yani 44 nömrəli test tapışının cevabı 18. 45. Bir nöqtədən çıxan 10 şuanın əmələ gətirdiyi bucaqların sayı. Bu parçaların sayı kimi tapılır. N-1 bölünsün 2. Və bir nöqtədən şu test topusunda buna uyğun test tapışırıq vardı. Orada yazmışdı 180 dərəcədən kiçik. Ama burada ümumi sayı soruşduğundan bir var çıxmağa ihtiyacı yoxdur. N'in yerine 10 yazırıq. Öz bölünsün 2, bu da 45 olacaq. 45 nömrəli test tapışırıq cavabı. Ne güzel tertib olmuş. Görürsün 45 nömrəli test tapışırıq cavabı 45. 46. 20 ədədi 25 ədədi neçə faizidir? 20'ni bölürük 25'e vururuq 100 faiza. 100 ile 25 yıksak 4 kal, 4'ü de 20'ye vururuz, 80 faiz olacak. Demeli 20-25'in 80 faizidir. 47. A ve B ədədlerin hasili 24.000, ortak olmayan sadə vurğuların hasili 60 olarsa, ekob AB'ni tapın. Ekob AB, yeni nəzər hissədən düstur bilməlisiniz ki, ekob AB beraberdir ABC hasilinde kök altında. AB hasili bize verilip 24.000. C de verilip 60. Bazı şagirdlerimiz bunu birbirine vurup sonra neyin kvadratı olduğunu. Ondan sonra 24'ü vururuz 60'a veya 6'ya. Orada kalacak demeli 3 tane 0 burada 1 tane 4 tane 0 yani 10 üstü 4 kalır. Burada 6'dır. Burada 0 kimi görünür. 144 vurursun 10 üstü 4. 144 12'nin kvadratına 12 çıkar. 10 üstü 4 de yani 10.000'de 100'ün kvadratına 100 çıkar. Doğru cevap 1200 olacak. 47 nömrəli test tapışının cevabı. 48 nömrəli test tapışına bakalım. 300 gram 40%'lı duz məhlulu için uyğunluğu müəyyən edir tapışırılıb. Evvelce baxaq görək 40%'lı 300 gram məhlulu nə deməkdir? Bu deməkdir ki 300 gram 40% demək 300 gramın 40%'ı duzdur deməkdir. Baxaq görək neçə gram duz varsa 100 ilə 300 ixtisar gedər 3 qalar 3-ü də 40-a vuranda 120 gram. Deməli əgər məhlul 40%'lı 300 gram duz məhlulsa, 120 gramı duzdur, 180 gramı sudur. İndi birinci orada sual koyulub ki, 100 gram su əlavə eləsək. 100 gram su əlavə eləsək, məhlul 307 olacaq 400 gram. Amma duz miqdarı dəyişmir 120. Tapırıq bu nisbətlə biz, indi 400 gramda 120 gram duz varsa, bu neçə faizli olacaq? 400 ile 100 ixtisar gibi 4 kalar, 30 faizli məhlul alınar. Doğru cevap var mı? 30 faiz. 1'e demeli B düz geldi. 2'ye baxaq. 100 gram duz əlavə eləyərsin. Yenə 300 gram idi. 100 gram duz əlavə edir. Məhlul yenə 400 gram olur. Ama duz əvvəl 120 idi. İndi 100 gram da əlavə 220 gram duz oldu. Görək neçə faizli məhlul alın. 100 ile 400 ixtisabında 4 kalar. 224'den 55 faizli məhlul alınar. 55 faizli A düz gelir. Bir de 220 gram oldu da D. 3. 20 gram su, 100 gram duz. Yine 100 gram məhlul artmış olacak. Yani məxrac yine
400 olacaq. Amma duz əvvəl 120 idi. İndi 80 gram əlavə oldu, 200 gram oldu. Vurulsun 100%. Xısaqda 4 qaldı. 50%-lı məhlul alınar. 50% C variantı və 200 gram duz olur. 1-ə B, 2-ə A, D, 3-ə C, D. 49 nömrəli test tapışını baxaq. Birinci boru hovuzu 4 saata, ikinci boru 6 saata. Onda birinci boru 1 saata 4-də 1-ni doldurar, ikincisi 6-də 1-ni doldurar. Üçüncü boru isə dolu hovuzu boşaldır 12 saata. Onda o boşaldırsa çıxılsın 12-də 1 yazar. Çünki 12 saati boşaldırsa tamamının 1 saata 12-də 1-ni boşaldır. Onda neçə saata dolar? X-i doldurur, biri boşaldırsa hovuz neçə saata dolar? X saata tamamı. Amma bizə deyir ki, 3-də 1-i. Yəni, tamamı olsaydı 1 yazardıq, amma 3-də 1-i dedim, bərabər 3-də 1 yazırıq. Ortaq məxrəc 12, 4, burada 3, burada 2, burada 1, 3, 2, 5 çıxılsın, 1, 4, x bərabərdir 3-də 1. X bərabər 3-də 1 bölünsün 12-də 4. 4-də 12, bu da 1. Deməli, 1 saat sonra dolar hesabının cavabı 1 saat olacaq. 50. Məxrəci 2100 olan düzgün kəsir neçəsi sonlu onlu kəsirə çevrilir? Bunun üçün qayda var. 2100-ü sadə vuruqlara ayırıq. 2-yə bölünür. Deməli, 1000 2-də 2 1 dəfə 1050 bu da yenə deməli 2-yə bölünəcək. 1050 2-yə böləndə 525 olur. Səbəbi onda 2 5 5 2 onda 525 indi 3-ə bölünür. 525 3-ə bölünəndə burada 175 indi 3-ə bölünməyəcək 8 5 bölünməyəcək 5-ə bölünər 35 olar 5-ə bölünəcək 7 7 1 bunları sadə vuruqlara ayırdıq 2 2 3 5 5 7 Bundan sonra nə etməliyik bəs? Sual qoyulmuş ki, məxrəci 2100 olan düzgün neçəsi sonlu onlu kəsirə çevrilir. Yenə demin test topusunda buna uyğun test tapışırıq var. Bilirik ki, qayda məxrəci sadə vuruqlara ayıranda yalnız 2 və 5-lərdən ibarət olarsa, həmin kəsir sonlu onlu kəsirini göstərmək olur. Ona görə də həmin qaydadan irəli çıxaraq, burada yalnız 2 və 5-ləri bir-birinə vururuq. Demək, 2 dənə 2 var, 2 dənə də 5. 4 vurursun, 25, 100 olur. Amma burada qayda verir ki, 100-dən də 1 vay çıxırıq. Niyə çıxırıq? O nəzərisində də izahatını vermişik. 51 nömrəli misalə baxırıq. 0 tam 10'da 8, bölünsün 0 tam 1000'de 4, üstte gel 0 tam %21, bölünsün 0 tam 1000'de 3, üstte gel 0 tam 10'da 5, bölünsün 0 tam 10'da 1, beraberdir. Daha səmərəli qayda budur ki, sürət və məxrəci, yəni kəsin əsas xassəsindən istifadə edərək, natural ədəd mərtəbə vahidini vurmaqla tam ədədlərə çevirmək. Birinci kəsin sürət 1000-ə vuracağım. Olacaq 4-də 800. Bunu da sürət 1000-ə vururam 3-də 210. Sürət 10-a vururam 1-də 5. İndi çox rahatlıqla cavablar. 804-də böləndə 200, 70 və 5. Yəni 275 olacaq 51 nömrəli test tapışının cavabı. 52 nömrəli test tapışına baxaq.
Məxrəci 100 olan düzgün kəsirlərdən neçəsi ixtisar olunmayandır? Deməli, bunun da qaydası var. Əvvəlcə 100-ü sadə vuruqlara ayırmalıyıq. 2, 52, 25, 5, 5, 5. 100-ü sadə vuruqlara ayırdıq. Məxrəcin düzgün gəlir, neçəsi ixtisar olunmayandır? Kəsir nə zaman ixtisar olunmur? Sürət ömək qarşılıqlı sadə olandır. Onu düstürü belədir. A üstü N, B üstü M, C üstü K, 1 çıxılsın A'da 1, 1 çıxılsın B'de 1, 1 çıxılsın C'de 1. Bu düstürdür. A, B, C müxtəlif sadə vuruqlar, N, M, K'da onların sayı. Bizdə 2 dənə müxtəlif sadə vuruq var. Ona görə yazırıq 2 üstü 2 və hər birindən də 2 dənədir. 1 çıxılsın 2'də 1, 1 çıxılsın 5'də 1. Bərabərdir 4 vurulsun 25 vurulsun 2'də 1, 5'də 4. 2 ilə 4 ixtisarda 2 qaldı. 25 ilə 5 ixtisarda 5 qaldı. 2, 5, 10, 10 da 4'ə vururuq. 40 olacaq bu test tapşırığının cavabı. Üç. 4 ədədi 5 ədədinin neçə faizidir? 4 ədədi 5 ədədinin neçə faizi tapmaq üçün 4-ü 5-ə bölüb 100 faizə vururuq. O da bərabərdir. 5 ilə 100 ixtisar getdi. Qaldı 80 faiz. Və 54. 2500 mürəkkəb bölənlərin sayı natural bölən sayından neçə faizi təşkil edir? Əvvəlcə 2500-ü sadə vuruqlara ayırıb, biz onun natural bölənlərin sayını tapaq. 1252-yə bölürük, alınacaq 12-də 2, 625, sonra 2-yə bölünməyəcək, 11, 12, 3-ə də bölünür, 5-ə bölünür, 625, 5-ə böləndə 125, 5-ə bölürük, 25, 5, 5. Sadə vuruqları ayırırıq. Sonra natural bölənlərin sayı düsturu, bayaq test tapışında eləmişdik, en üstə gəl bir düsturu bir də yazmıram. 2-dən neçə dənədir? 2 dənə, 2 üstə gəl 1, 5-dən 1, 2, 3, 4 dənədir, 4 üstə gəl 1. Bərabərdir, 3 vurulsun 5, bərabərdir, 15 dənə natural böləni var. Deməli, natural bölənlərin sayını tapdıq, 15 oldu. Amma bizdən sual qoyulub ki, bizdən soruşulur ki, mürəkkəb bölənləri sayı, natural bölənlərin sayı neçə faizdir? 15 dənə natural böləni var, bunların bəziləri sadədir. Onlar hansılardır? 2, 5, bir də 1. Natural bölənlərin içərisindədir da. O nə sadədir, nə mürəkkəb. Demək, mürəkkəb deyil da. Onda 15 dənə natural böləni varsa, ondan çıxırıq 3-ü, olur 12 dənə mürəkkəb bölən. Ona görə 12 bölünsün, 15 vurulsun, 100%-dan tapırıq, onun cavabı da 80% olacaq. Və 55 nömrəli sonuncu test tapşırıcaqdan. Uyğun tərəfləri paralel olacaq. Biri 80 dərəcə olarsa, digərini tapın. Demək, əgər bucaqlar uyğun tərəfləri paralel və ya perpendikulyarsa, onlar ya bərabərdir, ya da fərqli olursa cəmi 180 dərəcədir. Bucaqlardan biri 80 dərəcədirsə, onda digəri də 80 dərəcədir. Ya da ki, biri 80-sə, digəri 100 dərəcə olmalıdır. Yəni, 80 dərəcə və ya 100 dərəcə cavabı da belə yazmaq lazımdır. Sağ olun, izlədiyiniz görə təşəkkür edirəm. Növbəti dərslərdə, sınaqlarda, test olsun, izahatlarda görüşənə dək. Özünüzə yaxşı baxın, binoklu izləməkdə davam edin. Abunə olmağı unutmayın. Təşəkkür edirəm.